Laçında su elektrik stansiyası yenidən qurulur. Azenerji açıq səhmdar cəmiyyətinin ictimaiyyətlə əlaqələr və media mərkəzinin məlumatına görə, prezident İlham Əliyevin işğaldan azad olunan torpaqların yaşıl enerji zonasına çevrilməsi ilə bağlı qarşıya qoyduğu hədəflərə çatmaq üçün qurum işlərə başlayıb. Artıq bir neçə müddətdir ki, Laçında 8 Məqavat gücündə Güləbird kiçik su elektrik stansiyasında apardığı təmir bərpa işləri yekunlaşmaqdadır. Stansiyanın yaxın vaxtlarda istismara verilməsi məqsədi ilə işə xüsusi briqada Podratçı təşkilatlar və mütəxəssislər cəlb edilib. İlkin olaraq Güləbərk kiçik su elektrik stansiyasındakı generatorun 10 kilovoltluq tərəfindən çıxan gərginlik Laçın və Qubadlıda olan yaxın ərazilərdə hərbi hissələrə, gələcəkdə isə yüksək gərginlik xətt vasitəsi ilə Qubadlıda tikiləcək yeni 110 kilovoltluq yarımstansiyaya ötürüləcək. Dövişlər zamanı ziyan dəymiş avadanlıqlar, stansiyanın maşınzalları Agregatorları, generatorları, idarəetmə panelləri, transformatorları yenisi ilə əvəzlənir və ya təmir edilir. Eyni zamanda həkəri çayından gələn suyu hidroaqreqatlara ötürən və döyüşlər zamanı partlayaraq darmadağın olan boru da yenidən çəkilir. Qeyd edək ki, ermənilər Azərbaycanın işğaldan azad olunan ərazilərində, xüsusilə Kəlbəcər, Laçın və digər rayonlarda vaxtilə mövcud olan kiçik su elektrik stansiyalarını darmadağın edərək yararlı avadanlıqlarını söküb aparıb, apara bilmədiklərini yandırıb və ya partladıblar. Hazır Həmin elektrik stansiyalarının heç biri yararlı vəziyyətdə deyil və tamamilə dağıdılıb.